zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ukrayna tərəfsizlik statusu ilə bağlı konstitusiyada dəyişiklik etməyə hazırdır. Kanal Az xəbər verir ki, Ukrayna prezidenti Vladimir Zelenski belə açıqlama verib. O bildirib ki, Ukrayna tərəfsiz və növbəsiz ölkə kimi məsələlərlə bağlı şərtləri müzakirə etməyə hazırdır. Zelenskinin sözlərinə görə Rusiyanın ilk tələbləri də bunlardan ibarət olub. Zelenski bildirib ki, Ukraynanın təhlükəsizlik zəmanəti ilə bağlı sənədə bir neçə ölkə imza atmalıdır. Bu ciddi sənəd olmalıdır. Bunun sadəcə kağız parçası olmasını istəmirik Zelenski deyib.